BMT'nin Sivilizasiyalar Alyansının Ali Nümayəndəsi Miguel Angel Moratinas Azərbaycanın Mədəniyyət Naziri Anar Kərimovla birgə Füzuli və Ağdam rayonlarında səfərdə olub. Məqsəd Ermənistan Silahlı Qüvvələri tərəfindən işğal zamanı həyata keçirilən vandalizmin Azərbaycanın tarixi, mədəni və dini irsinin məhv edilməsinin nəticələri ilə danışılmaqdır. Səfər iştirakçıları əvvəlcə Füzuli rayonunun Qaraxanbəyli və Mirdinli kəndlərində olublar. Onlar məscid və qəbristanlıqda törədilən erməni barbarlığının izlərini öz gözləriylə görüblər. Sonra Füzuli şəhərində Araz qazetinin redaksiyası, Mədəniyyət evi, Məhəmməd Füzuli heykəli və 1879-cu ildə inşa edilən məscidin olduğu əraziyə gəliblər. Hansı ki, sadalanan mədəniyyət abidələrinin heç birindən əsər əlamət qalmayıb. BMT-nin Sivilizasiyalar Alyansının Ali Nümayəndəsi Miguel Angel Moratinas Füzuli rayonunda gördüklərindən dəhşətə gəlib. Bildirib ki, bu yerlərin dağıntılara məruz qalması, ərazilərin tarixi, mədəni, dini irsinin yerlə yeksan edilməsi, müqəddəs məkanların təhqir olunması qəbul edilməzdir. Bütün xalqlar bu müxtəlifliklərini qəbul edərək bir-birinə hörmət və anlayışla yanaşmalıdırlar. Çünki sülh, beynəlxalq hüquq prinsipləri və normalarının riayət edildiyi mühit bizim iradəmizi ifadə etməyə şərait yaradır və bütün bəşəriyyətə sülh və rifah gətirir. Qonaqlar Füzuli rayonundan sonra Ağdama yola düşüblər.